turistlerden danışacağıq, elbette ki qış mövsümü. Ya fərqi yoxdur. Ümumiyyətlə bir ölkədə çalışmaq lazım ki, onun həm qış və yay turizmi inkişaf eləsin. Ölkəmizdə də bu istiqamətdə məncə xeyli addımlar atılır. Hətta turistlərin sayı artır. Bu ildə bəli, gələnlərin sayında xeyli artım var. Dinamika müşahidə olunur. Çünki bu ilin artıq 2 aydır, yəni havalar soyuyandan bəri turistlərin sayında xeyli artım var. Bəs görək ümumiyyətlə bəli, statistika necədir? Ümumiyyətlə turistləri bizə cəlb edən səbəblər nədir? Gəlin izləyək. Son illər ölkəmizdə turizm sahəsində xüsusi dinamika müşahidə edilir. Hələ pandemiya dövründə Azərbaycanda otel biznesinin xeyli inkişaf etməsi buna bariz nümunədir. Qısa müddətdə paytaxtda 4 ulduzlu və digər otellər fəaliyyətə başladı. İsmailıda yeni otel istifadəyə verildi. Hazırda işğaldan azad olunan ərazilərin də turizm potensialının inkişaf etdirilməsi ilə bağlı işlər görülür. Ağdamda 1, Şuşada 2 otel tikilir. Sahədə görülən mühüm işlər nəticəsində ölkəmizə gələn turistlərin sayında artım var. Dövlət Turizm Agentliyinin rəsmisi Kənan Quluzadə deyir ki, təkcə yanvar-noyabr aylarında ölkəmizə gələn xarici vətəndaşların sayı 1 milyonu ötüb. Bu ötən illə müqayisə edəndə 110%, yəni ki, 2 dəfədən artıqdır. Biz gözləyirik ki, ilin sonuna qədər Azərbaycana gələn turistlərin sayı 1 milyon yarımı keçəcək. Əlbəttə ki, bu rekord 2019-cu illə müqayisə edəndə çox az rəqəmdir, yəni ki, 2 dəfə azdır. Amma bu il, məhz bu il dünya və Azərbaycanda turizmin bərpa edilir. Gözləyirik, yəni gələn ildən rəqəmlər daha da artacaq. Ümumən biz gözləyirik ki, yaxın illərdə ildə 20% artmaqla 2026-cı ilin nəticəsi olaraq Azərbaycana gələn turistlərin sayı təxminən 4 milyona çatacaq. Bu həm pandemiyanı nəzərə alaraq, həm geosiyasi dəyişikləri nəzərə alaraq son illərdə coğrafiyamızı çox genişləndirmişik, çox aktiv istiqamətimiz yaxın şərq o cümlədən İsraildir, Cənub Asiya ölkələridir. Azərbaycana daha çox qonşu ölkələrdən, Rusiya, İran, Gürcüstan və Türkiyədən turistlər gəlir. Bu ilin qış ayları üçün çox aktiv deməli marketinq işləri biz aparmışıq Avropa ölkələrində, əsasən də alman dilli Avropa ölkələrində və Böyük Britaniyada və biz bilirik ki və gözləyirik ki, bu qışda Avropadan gələnlərin sayı artacaq. İlk növbədə əlbəttə ki, üst tutduğu məkan Bakı şəhəridir. Bakıdan əlavə bizim əsas dəhlizlərimiz var. Dəhlizlər üzrə, yəni ki, bu Bakı şimal, Bakı şimal-qərb, Bakı qərb və Bakı cənub istiqamətləridir. Qış aylarında daha çox qonaqları qəbul edəcək Bakı, Quba-Qusar regionu, Qəbələ, Şəki. Əsasən də 3 qış kompleksimiz var ki, bu Şahdağ kompleksidir, Tufandağdır və Naxçıvanda istifadəyə verilmiş 3-cü qış kompleksimiz var ki, onlar qəbul edəcəklər. Bütün bunlar ölkəmizin turizm potensialının ildən ilə genişlənməsindən xəbər verir. Günel Məmmətyarlı, Samuray Əlizadə, ATV Səhər.